Real Təhlil İnformasiya Mərkəzi Məhdud Məsuliyyətli Cəmiyyətinin baş direktoru Mirşahin Ağayev koronavirus infeksiyasına yoluxub. Axşamazın məlumatına görə hazırda Mirşahin Ağayev xüsusi rejimli xəstəxanaya yerləşdirilib, həkimlər onun vəziyyətinin qənaətbəxş olduğunu bildirib. Prosedura uyğun olaraq Mirşahin Ağayevin yaxınları və son günlərdə təmasda olduğu şəxslər araşdırılaraq tibbi nəzarətə götürülür. Azərbaycanın bir sıra şəhər və rayonlarında, eləcə də Bakıda tətbiq olunan sərt karantin rejiminin tələblərini pozan teleaparıcı Mələk Heydarova işdən çıxarılıb. Baku TV rəhbərliyi karantin qaydalarına əməl etməyən qeyri-peşəkarlıq sərgiləyərək, ictimai fikirdə mənfi imiz formalaşdıran aparıcı ilə yollarını ayırmaq qərarına gəlib və Mələk Heydarova ilə əmək müqabiləsinə xitam verilib. 46-cı Pantin Altın Kələbək mükafatlarının təqdim etmə mərasimi iyulun 5-də yeni formatda baş tutub. COVID-19 səbəbiylə təxirə salınan mükafatlandırma mərasimi yeni dövrə uyğun konsepti ilə tamaşaçılara yayın ən parlaq gecəsini yaşadıb. Gecədə mükafat qazanan məşhurlar elan edildikdən sonra onlarla əlaqə saxlanılıb və gecə onların çıxışları və möhtəşəm performanslarla yadda qalıb. Qeyd edək ki, Pantin Altın Kələbək mükafatlarında artıq 3-cü dəfədir ki, Azərbaycan üçün xüsusi kateqoriya ayrılır. Bu ildə 8 məşhur bu kateqoriyada yer alıb. Azərbaycanlı izləyicilərin verdiyi səslər nəticəsində Pantin Altın Kələbək mükafatının qalibi Röya Ayxan seçilib. İkinci dəfə Altın Kələbək mükafatına layiq görülən ifaçı mükafatını hazır ki pandemiya səbəbi ilə itirdiyi sənətçi dostlarına həsr etdiyini bildirib. Böyük problemlərdən dünyada yaşanan virusa görə itirdiyimiz dövlət sənətçilərimiz oldu. Heç sağollaşa bilmədik, sarıla bilmədik. Bu kələbəyi bu səfər onların adını alıram. Və hər kəsin adından da sizə təşəkkür edirəm. Çox sağ olun. Dostlar, hər zaman full enerji içkisinin, bax bu gözəl içkisindən içirəm, veriliş başlamamışdan öncə və veriliş ortasında enerjim full olur. Doğrudan da verilişi çox gözəl, müsbət enerji ilə aparıram. Siz də məhz gündəlik həyatınızda full enerjinin bu gözəl içkisindən istifadə edin. Doğrudan da ləzzətlidir, çox gözəldir.